Salam, hörmətli tələbələr. Mən Mingəçevir Dövlət Universiteti Sənaye Təşkili və İdarəetmə Kafedrasının baş müəllimi Təranə Əliyeva bu gün sizə bazar infrastrukturu fənnindən 11-ci mövzunu təqdim edirəm. Mövzumuzun adı: Bazar iqtisadiyyatı şəraitində ticarət və sənaye palataları, biznes assosiasiyaları və sərgi kompleksləri adlanır. Bu mövzu sizə 3 plan əsasında təqdim olunacaq. Azərbaycan Respublikası Ticarət və Sənaye Palatasının yaranması, məqsəd və vəzifələr haqqında 1-ci planda, biznes assosiasiyaları və onların işgüzar münasibətlərinin güclənməsində rolu haqqında məlumat 2-ci planda, əmtə və xidmət sahələrinin inkişafında sərgilərin rolu haqqında isə 3-cü planda siz məlumat əldə edəcəksiniz. Ticarət və sənaye palataları bazar infrastrukturunun əsas elementlərindən biridir. Bu palatalar mənfəəti iddiası olmayan, milli iqtisadiyyatın inkişafına yardım edən müstəqil və qeyri-dövlət ictimai təşkilatıdır. Onun fəaliyyəti Respublikanın qanunvericiliyi ilə, nizamnamə və özünün yuxarı orqanı ilə həyata keçirilir. Azərbaycan Respublikası Ticarət və Sənaye Palatası 1922-ci ildə yaradılmışdır. Bu palata mülkiyyət forması, tabeçiliyi və Respublika ərazisində yerləşmə yerindən asılı olmayaraq, müəssisə, birlik, təşkilatlar, sahibkarlar və onların birlikləri ilə, eləcə də başqa dövlətlərin və beynəlxalq təşkilatların sahibkarları ilə qarşılıqlı əlaqədə fəaliyyət göstərir. Ticarət və Sənaye Palatası sahibkarların marağını dövlət və onların orqanları, eləcə də sosial tərəf müqavilə olan zəhmətkeşlərin təşkilatları ilə münasibətdə qoruyur. O, öz funksiyalarını müstəqil, yaxud da Respublika bölgələrində və xaricdə yaradılmış öz müəssisə, təşkilat və birliklər vasitəsilə həyata keçirir. Azərbaycan Respublikasının Ticarət Sənaye Palatası Ticarət Sənaye Palatasının yerinə yetirdiyi funksiyalar haqqında mən sizə məlumat verim. Bu palata üzvlərinə təsərrüfat fəaliyyətinin həyata keçirilməsi məsələləri üzrə kömək edir. Ölkə daxilində və xaricdə onların mənafeyini təmsil və müdafiə edir. Sahibkarlıq fəaliyyət aparmaq məsələləri üzrə təklif və tövsiyələr işləyib hazırlayır, özəlləşmə prosesinin həyata keçirilməsinə kömək edir, malların ixracına yardım edir, məhsə birlik və təşkilatların xarici bazarlarda əməliyyatlar keçirməyə, sonra yeni əməkdaşlıq formalarının mənimsənilməsində köməklik edir, məsləhət xidməti göstərir. Bütün bu sadaladıqların bu ticarət palatasının funksiyalarına aiddir. İndi isə mən sizə biznes assosiasiyaları və onların işgüzar münasibətlərin güclənməsində rolu haqqında danışım. Ümumiyyətlə, assosiasiya iqtisadiyyatın eyni sahəsində və eyni iqtisadi bölgədə fəaliyyət göstərən şirkətlərin üzvlük iştirakı ilə yaradılan üzv şirkətlərin aid olduqları sektor və ya bölgələrin inkişafını dəstəkləyən quruluşlarıdır. Bu quruluşların əsas məqsədi üzvlər arasında birlik və həmrəliyə nail olmaq, ticarət və sənayenin ümumi mənafelərinə uyğun olaraq inkişafını təmin etmək, üzvlərinin peşə fəaliyyətini asanlaşdırmaq və aidiyyatı sahənin inkişafını təmin etməkdir. Birliklər bu qeyd etdiyi məqsədlərə nail olmaqdan ötəri bir sıra vəzifələr yerinə yetirirlər. Yəni, belə ki, assosiasiyalar üzvlərin işlərinə rəhbərlik edirlər, daxili potensialı qiymətləndirirlər, ölkə daxilində beynəlxalq miqyaslı tədbirlər həyata keçirirlər, demək, fəaliyyəti barədə məlumatı sərbəst yayırlar, qanunverici müvafiq qaydadan mətbu nəşrlər təsis edirlər, sonra ixrac sahəsində qabaqcıl ölkələrin təcrübəsində istifadə etməklə hazır məhsulun dünya bazarına çıxarılması ilə bağlı marketing işləri aparırlar və başqa vəzifələri də yerinə yetirirlər. Ümumiyyətlə, assosiasiyalar istehsal, emal və ixrac sahələrində mövcud problemlərin üzvlərinin iştirakı ilə kompleks şəkildə həllinə çalışır. Üzvləri arasında daimi işgüzar əlaqələrin yaradılmasını təmin edir,
Onlarla birgə investisiya, innovasiya layihələrini və sağlam sahibkarlığın inkişafına yönələn müxtəlif təşəbbüsləri dəstəkləyir. Sağlam və inkişaf yönümlü rəqabətin yaranmasına çalışır və şirkətlər arası işbirliklərinin qurulmasına da şərait yaradırlar. İqtisadiyyatın müxtəlif sahələri ilə əlaqədar assosiasiyalar mövcud olması və onlar məqsəd yönlü fəaliyyəti müxtəlif ölkələrdə aidiyyət sahələrin və bu sahədə fəaliyyət göstərən şirkətlərin inkişafında xüsusi yer tutur. Ölkəmizə fəaliyyət göstərən ixracatçıların təşkilatı səviyyəsi yüksəldilməsi, xarici bazarlarda qarşılaşacaqları problemlərin həlli, bilik və bacarıqların təkmilləşdirilməsi və s. bu kimi istiqamətlərdə mövcud problemlərin aradan qaldırılması məqsədi ilə bu sahədə bir sıra ölkələrin təcrübəsinin öyrənilməsi zəruridir. Azərbaycanda fəaliyyət göstərən assosiasiyalar müvafiq məhsulların istehsalı və ixracı ilə məşğul olan sahibkarların fəaliyyətini əlaqələndirmək və onlar arasında əməkdaşlığı genişləndirmək, ölkənin ixrac potensialını stimullaşdırmaq məqsədi ilə təsis edilmişdir. Assosiasiyalar ümumi maraqlar əsasında birləşmiş, könüllülük, üzvlərinin hüquq bərabərliyi prinsipi əsasında yaradılan, öz fəaliyyətinin əsas məqsədi kimi gəlir əldə etməyə nəzərdə tutmayan və əldə edilən gəliri öz üzvləri arasında bölməyən qeyri-hökumət təşkilatıdır və onun fəaliyyəti Azərbaycan Respublikasının bütün ərazisini əhatə edir. Azərbaycan Respublikasında hər bir fiziki və hüquqi şəxs bu birliyin üzvü ola bilərlər. Birliyin üzvləri bərabər hüquqludurlar. Onlar ictimai birliklərin rəhbər orqanlarını seçə bilərlər, onlar seçilə bilərlər, fəaliyyətlərində iştirak edə bilərlər, daha sonra rəhbər orqanların fəaliyyətinə nəzarət edə bilərlər, nizamnəmə ilə nəzərdə tutulmuş digər hüquqları da daşıya bilərlər. Bundan əlavə, nizamnamə tələblərinə rəyət etməlidirlər. Mən qısa olaraq 3-cü plan haqqında da sizə məlumat verim ki, sərgi ümumiyyətlə biznesin, sərgi biznesinin biz tarixinə nəzər salsaq, ticarət əməliyyatlarının geniş vüsət aldığına, sonra insanlar arasında qurulan münasibət və ünsiyyətlərin dərinliyinə heyran qalmış olaraq. Bütün bunlar sərgilərin müasir aləmə bəxş etdiyi dəyərlərdir. Sərgilər özündən sonra böyük maddi irs qoymuşdur və çox əsrlik zəngin tarixə malikdir. Məhz sərgilərdə iştirakçılar, ziyarətçilər və sərgi təşkilatçıları arasında qarşılıqlı informasiya mübadiləsi baş verir. İctimaiyyət tərəfindən sərgi iştirakçılarına qarşı dostluq münasibəti formalaşır, gələcək uğurlarının təməli qoyulur. Sərgilər bir çox kiçik və orta biznes müəssisələri üçün başlanğıc meydanıdır. Burada tərəfdaşlar, təchizatçılar və həmfikirlər tapmaq, üz-üzə ünsiyyət qurmaq və istehsalatı inkişaf etdirmək, yəni genişləndirmək kimi imkanlar vardır. Lakin sərgilərin keçirilməsi təkcə kommersiya xarakteri daşımır. Sərgi və konfransların digər məqsədi respublikanı təmsil etmək və onun iqtisadi potensialı ilə xarici dövlət nümayəndələrini tanış etməkdir. Çünki sərgi fəaliyyətinin əsas öhdəliklərindən biri Azərbaycanlı istehsalçılarının ixrac yönümlü fəaliyyətinə və xarici bazarlara çıxmasına dəstək vermək və onlara bu işdə yardım etməkdir. Sərgidə imzalanan müqavilələr vasitəsilə ölkədə iri şirkətlərin nümayəndəlikləri açılır. Bu isə deməli öz növbəsində iş yerlərinin və Azərbaycanın iqtisadiyyatına qoyulan sərmayələrin artmasına səbəb olur. Bundan əlavə, sərgilər daxili bazarda idxal edilən məhsulların, malların geniş vüsət alması ilə bağlı problemi həll etməyə də yardım göstərir. Deməli, sərgilərin rolu nədən ibarətdir, mən onu deyim sizə. Sərgi sənaye sahələrinə regional və milli səviyyədə dəstək vermək, sənaye xarici investisiyaların axını üçün təşəbbüs göstərmək, sonra kiçik və orta biznes məhsələrinin inkişafı dəstək göstərmək, sonra şəhərin və regionun imicini
yüksəltmək yolu ilə yerli və milli iqtisadiyyat əhəmiyyətli dərəcədə öz təsirini göstərir. Deməli, sərgilər müəssisənin marketinq strategiyasında xüsusi yer tutur. Heç bir kommunikasiya vasitəsi fərdi surətdə bu cür istifadə oluna bilməz və heç bir yerdə insana verilmiş bütün hisslərdən istifadə edərək müştəridə informasiyanın əldə edilməsinə olan ehtiyacı yaratmaq və yaxud da artıq mövcud olan ehtiyacı təmin etmək üçün müştəri ilə bu cür birbaşa ünsiyyət yaratmaq mümkün deyildir. Yəni, sərgilər potensial müştəri və təchizatı arasında təkbətək ünsiyyət sahəsində satışın birbaşa aparılması kimi daha bir müsbət xüsusiyyətə də malikdir. Sərgilərdə biznes qurmaq üçün sərf olunan maddi vəsaitin ənənəvi birbaşa satış metodu ilə müqayisədə təxminən 2 dəfə azdır. Sərgiyə xərclənən ümumi məsrəfləri sərginin ümumi ziyarətçiləri arasında bölməklə yaranan orta dəyər reklamın hər hansı bir digər növü ilə müqayisədə xeyli aşağıdır. Bugünkü mövzu bu qədər. Nə sualı ziyanlansa onlayn dərsdə mən sizə cavablandırmağa hazıram. Sağ olun, diqqətinizə görə.